Vətəndaşların gediş-gəlişində yaranan problemlərin aradan qaldırılması istiqamətində Bakının Binəqədir rayonunda avtomobil yollarının əsaslı təmiri işlərinin davam etdirilməsi ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər həyata keçirilir. Təmir işləri əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan, yol örtüyünün vəziyyəti qənaətbəxş olmayan, həmçinin torpaq əsaslı və çınqıl örtüklü küçə və yollarda aparılır. Məlumata görə cari ildə Binəqədir rayonu üzrə 15 kilometrdən çox küçə və yolda təmir işlərinin aparılması nəzərdə tutulurdu ki, artıq bu istiqamətdə rayonun Sultəpə qəsəbəsində təmir tikinti işlərinə başlanılıb. Sözü gedən qəsəbə üzrə ümumi uzunluğu 7.1 kilometr təşkil edən küçə və yolların əsaslı təmiri məqsədi ilə əraziyə lazımi sayda qüvvə cəlb olunub. Artıq nəzərdə tutulan işlərin bir hissəsi yerinə yetirilib. Daha sonra yol əsası hazır olan hissələrə inşaat norma və qaydalarına uyğun olaraq asfalt beton örtüyünün döşənməsi işləri aparılır. 2021-ci ilin investisiya proqramına uyğun olaraq Binəqədi rayonunun Rəsulzadə qəsəbəsi üzrə 3 kilometr, Binəqədi qəsəbəsi üzrə isə 5.13 kilometr qəsəbə daxili küçə və yolların təmiri də nəzərdə tutulur. Bu istiqamətdə də yaxın müddət ərzində təmir tikinti işlərinə start veriləcək. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqları əsasında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 2019-2020-ci illərdə Binəqədi rayonunun qəsəbələrinə əhatə edən ümumi uzunluğu 70 kilometrdən çox olan küçə və yola asfalt beton örtüyü döşənib.